Azərbaycanda iyulun 5-dən sonra karantin rejiminin 2 həftəlik uzadılması üçün təkliflər var. Fikir ondan ibarətdir ki, karantin rejimi uzadılsın. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev bugün operativ qərargahın keçirilən briefingində deyib. O bildirib ki, Azərbaycan hökuməti koronavirusa qarşı mübarizə tədbirləri çərçivəsində vətəndaşlarla mütəmadi münasibətlər qurur. Dünya miqyasında koronavirusla bağlı vəziyyət heç də ürək açan deyil. Qarşıda bütün dövlətləri qeyri-müəyyənlik gözləyir. Virusa necə qalib gəlinəcəyinə dair konkret cavab yoxdur. Yoxsulluq, işsizlik, aclıq kimi problemləri koronavirus daha da ağırlaşdırır. Ekspertlərin fikrincə, dünya iqtisadiyyatını 1933-cü ildən bəri görünməyən bir tənəzzül gözləyir. Dünyanın hər bir yerində koronavirus tam aradan qalxmayınca, dünyanın başqa bir yerində rahat olmaq mümkün olmayacaq. Müəyyən ölkələrdə açılmalar olandan sonra, virusun yayılmasına görə yenidən qapanmalara gedildi.